20-ci ilin müharibəsindən sonra Zəngəzur doğrudan da mühüm əhəmiyyət kəsb etməyə başladı. Belə bir eyfariya yarandı ki, Azərbaycan Zəngəzura da sahib ola bilər. Ermənistan müdafiə mövqeyinə keçdi. Amma sonra Bakı başa düşdü ki, əgər öz mövqeyində israr eləsə, onun daimi tərəfdaşı Türkiyə bu işdə ona yardım eləyəcəkmi? Bu, Bakı üçün sual işarəsi idi. Son günlər isə Prezident Erdoğan da daxil olmaqla Türkiyə liderlərinin dediklərini eşitmişsiniz. Onlar bildirirlər ki, Avropanı Çinlə birləşdirəcək orta dəhliz Türkiyə üçün vacibdir və bu Ermənistandan keçməyə də bilər. Əgər dəhliz Ermənistandan keçsəydi, bu İran üçün yaxşı hal deyildi. Çünki İran Ermənistanla sərhədini itirəcəkdi və növbəti regional layihədən kənarda qalacaqdı. It was another regional project where Iran would be left out. What's the gain of Iran in this case? İranın qazancı nə olacaq bu layihədən? Azərbaycanı başa düşürəm ki, Naxçıvanla quru yol əldə eləyəcək. Iran for a long time accepted that Russia was the kingmaker in the South Caucasus. İran Cənubi Qafqazda Rusiyanın liderliyini görürdü, amma ki, Rusiyanın qarşısına keçə bilmirdi. Amma Rusiyanın Ukraynaya hücumundan sonra Cənubi Qafqazın dinamikası dəyişməyə başladı. İran sürprizlə üzləşdi. Azərbaycan Qarabağda hərbi qələbəyə nail oldu. Və sonra İran qərar verdi ki, Tehranın Qafqazda maraqlarını Rusiyanın qoruyacağını gözləməsin. Öz maraqlarını özü qorusun. Beləliklə, Azərbaycan və Türkiyənin Ermənistanla hər hansı müharibəyə girməməsi İran üçün vacibdir. Çünki İran Ermənistanın daha da zəifləməsini, regionda daha bir münaqişənin olmasını istəmir. İran will lose the war, any war that it's involved. Sizin mövqeyiniz bundan ibarətdir ki, İran qatıldığı hər müharibəni uduza bilər. Niyə belə düşünürsünüz? Axı İran özü də son günlər müdafiə sənayesini, hərbi dron istehsalını genişləndirib. I'm not talking about a war between Iran and Azerbaijan or Iran or Turkey for that matter. Mən spesifik olaraq ABŞ-ın qatılacağı istənilən müharibəni nəzərdə tuturam. Mən heç də İran-Azərbaycan, İran-Türkiyə kontekstində demirəm bunu. Amma ABŞ İrana qarşı hər hansı müharibəyə qarışsa, bu İran üçün ciddi məsələdir. Onlar özləri də etiraf edirlər ki, ABŞ hərbiyyəsinin qarşısında dayana bilməzlər. Onlar Amerikanı o qədər də provokasiyaya çəkməməyə çalışırlar. Bunu İranın dövlət siyasətində də görmək mümkündür. Elə Qəzza barədə açıqlamaları da buna görədir. İran bildirib ki, Həmasın hücumunu dəstəkləyir. Amma bununla hər hansı əlaqəsinin olmasını təksib eləyir. Niyə təksib eləyir? Çünki cəzalanmaq istəmir. ABŞ yaxın şərqdə yeni bir münaqişəyə girmək istəmir. İran da çalışır ki, ABŞ-ı buna təhrik etməsin. Onlar bilirlər ki, ABŞ-da anti-İran qüvvələri var. Və onlar hal-hazırda iddia eləyirlər ki, ayətullahların devrilməsi yaxın şərqdə əmin amanlığa nail olmağın yeganə yoludur. İran bunu bilir və çox ehtiyatlı davranır. Odur ki, hal-hazırda həmin o anti-İran qüvvələrinə əsas verməmək üçün ehtiyatlıdır. They know that there are anti-Iran voices in Washington who right now today are arguing that the removal of the Ayatollahs in Tehran is the only way for political stability in the Middle East. There are some reports that the Middle East conflict may expand to other. Halbuki belə deyənlər də var ki, hazırki yaxın şərq münaqişəsi genişlənə bilər və İran da buna qarışa bilər. Sualı belə qoyum o zaman. İran hansı halda prosesə tam miqyasda qarışa bilər? I say Iran is not going to send Iranian soldiers or military equipment openly to support. İran onsuz da bu münaqişənin bir parçasıdır. Həm maliyyə, həm də hərbi təchizat baxımından. Söhbət İranın bölgəyə öz hərbçilərini göndərməsindən və açıq şəkildə silah göndərməsindən gedir. İranın bunu etmək istəməsinə işarə görmürəm. Nə İran, nə ABŞ, nə də İsrail bölgədə iri miqyaslı müharibə istəmir. Yəqin ki, Amerikanın yeni müharibəyə qatılması Rusiyanın marağında ola bilər. Bu zaman ABŞ-ın diqqəti Ukraynaya yardımdan yayına bilər. Bəlkə də bəzi dövlətlər öz fürsətçil mövqələrinə görə yaxın şərqdə yeni müharibə istəyə bilərlər. Məsələn, Çin və ya Rusiya. İsrail də hər hansı müharibədə maraqlı deyil. Düzdür, İsrail strateji olaraq İrana qarşıdır. Amma bu uzun müddətli plandır. Orada rejimi dəyişmək bir gecədə baş vermir. Buna hərbi, diplomatik cəhətdən hazırlaşmaq üçün uzun illər lazımdır. İsrailə isə Həmasla müharibənin şokundan çıxmaq üçün zaman lazımdır. Əgər onlar bu müharibədən uğurla çıxsalar, o zaman İranı necə konfrontasiyaya çəkmək barədə düşünəcəklər. Və əgər İsrail İrandakı rejimi devirmək barədə qərar versə, o zaman sual budur ki, ABŞ-ı yanında görə biləcəkmi? Çünki İsrail bunu tək başına edə bilməz. Ona ABŞ-ın dəstəyi lazımdır.
Bəli, mən indi spekulyasiya edirəm, amma deməyim odur ki, bölgədə heç kim hal-hazırda müharibəyə hazır deyil. Amma gələcəkdə nə olacağını bilmək üçün gözləmək lazımdır.